Sosial şəbəkələrdə ölkə rəhbərliyinin adına saxta hesablar yaradılmaqla həmin hesablardan müxtəlif saytların ünvanları Ödənişli reklam edilməklə paylaşılır. Bu barədə Reala Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi Ehsan Zahidov məlumat verib. O bildirib ki, göstərilən ünvanlara daxil olduqda isə reklam saytlarına yönləndirilir və daxil olmaq üçün qeydiyyat və kart məlumatları istənilir. Bu yolla məlumatlarını daxil edən istifadəçilərin kart məlumatlarının oğurlanmasına cəhdlər olunur. Bununla əlaqədar Daxili İşlər Nazirliyi və digər adiyyatlı dövlət qurumları məsələni nəzarətə götürərək araşdırmalara başlayıb. Vətəndaşlarımıza müraciət edərək, sosial şəbəkələrdə daha diqqətli olmağa və bu cür saxta profillərə inanmamağa çağırırıq.